bir gün sizin de başınıza gelebilir. Siz qoyacaqsınız mən yemək yiyim? Sənin yeməyinə kim mane olur ki? Ye də. Elə siz də. Mən axır sizin əlinizdən qızılca olacağım. Başqa xəstəliyə tutulmaqdan yaxşıdır. Sənin başına qız qəhətdir. Ana, mənə bax. Hmm. Mən itəm. İtəm ki, sənin dediyin o qızları gedim alım. Sən niyə mənim dediyimi anlamırsan? Məyər mən sənə deyirəm ki, mənim istədiyim qızı algin, ha? Ümumiyyətlə, mən bunu demirəm. Mən deyirəm ki, ged özünə uyğun bir qız axtar tap, oğlum. Yaxşı, de görün mənə uyğun qız necə olmalıdır? Peyman, sən əgər indikindən 10 yaşda böyük olsaydın, Məryəm sənin başından da böyük olardı. İndi isti-isti anlamırsan. 10 ildən sonra həmin yaş fərqiniz tikan olub gözünə batacaq. Yaxşı, bir sual verim. Əgər Məryəm 10 yaş kiçik olsaydı, yenə bu söhbətlər olacaqdı? Yox. Qadınla kişinin bədəni fizioloji olaraq bir-birindən fərqlidir. Bura bax, Peyman. İndi sənin 22 yaşın var. 10 ildən sonra olacaq 32 yaşın. Bilirsən onda Məryəmin neçə yaşı olacaq? 43 yaşı. Təbiətin qanunu budur ki, kişi qadından böyük olmalıdır. Bu belədir. Əşi, kim deyib ki, təbiətin qanunu belə olmalıdır? Əvvəllər belə hekayələr uydururdular. İndi zəmanə dəyişib, kim kimdən istəyir evlənə bilər. 50 ildən sonra mən ölü sizdiri, insanlar robot istehsal eləyəcəklər. Necə? Sadəcə sifarişi bir telefon zəngi ilə eləyəcəklər. O dəqiqə mənzilə təhvil veriləcək. Budur. Siz də mənasız bir yaş fərqinə görə məni danlayırsınız. Doğrudur bu. Vay. Mahmud, bu sözləri bu hardan öyrənir? Ay arvad, hardan öyrənəcəm? Peykdən. Mən daha uşaq deyiləm ki. Bilmirəm mən niyə bir söz deyəndə sən deyirsən ki, Mahmud bunu hardan öyrənib. Əşi, biz də bir həddə çatmışıq da. Artıq mən də böyük bir adamam da. Ağlım var. Şuurum var. Aşık olmuşam. Atamın şərikinə aşık olmuşam. 10 yaş məndən böyük olan Məryəmə. Neyniyim daha? Ay Allah, sənə çox şükür. Hesab neçədir oğlum? 0-0. Bərabər olmaları da yaxşıdır. Hə, düz deyirsən. Heç vaxt yadımdan çıxmır. Biz cavan olanda Kazım əminlə stadiona gedib oyuna yaxından baxardıq. Allah ona rəhmət eləsin. Allah ona rəhmət eləsin. Şeydi, sən nə vaxt dükana getmək istəyirsən? Bilmirəm. Əminin ölümündən 6 ay keçib, ha? 6 ildə keçsə, yenə əlim işə yatmayacaq. Bilirəm ki, sənin üçün çətindir. Amma yaxşı, axırı necə olacaq? Oyununa bax. Ata, səncə, əgər Kazım əmi sağ olsaydı, mənim Məryəmlə evlənməyimə mane olardı? Yox. Yaxşı, onda bəs siz niyə mane olursunuz? Ata, mən onu istəyirəm axı. Sözün düzünü deyim. Mən öz yaşlılarımı ya özümdən kiçik qızları heç anlaya bilmirəm. Ümumiyyətlə, onların heç biri məni həyəcanlandırmır. Hamısı uşaq kimidirlər. Amma ax, ax, Məryəm. Onu çox istəyirəm, ata. Sənə bir şey deyim. Üzüm gəlmir deməyə. Amma sənin sözlərini çox fikirləşdim. Buna baxmayaraq, ondan vaz keçə bilmirəm. Neyniyim? Əlacım nədir? Mən onu çox sevirəm. Həddindən artıq.
İndi doğrudan doğruya dediğin kadar onu sevirsen? Elbette ki. Dükkanın yarı hissesine göre olmasın. Mən elə ya. Axı sen o dükkana çok bağlanmışsın. Yox, bu sənə elə gəlir. Elə deyil. Bilirsən ki, Qızıl Dükkanının yarısı Kazım əminin adındadır. O öldükdən sonra isə qanuni olaraq qızına çatır. Bəlkə də dükkanın yarı hissəsinə görə ona belə həvəs göstərirsin. İndi oldu ağıllı söhbət. Şükür Allaha qəbul elədiniz ki, məqsədim budur. İnşallah sizin icazənizlə o yarı hissənin hamısını onun adına salaram ki, heç bir söz söhbət olmasın. Hə. Mövzu çox ciddidir. Yaxşı, nə yiyək? Doğrusu, mən restoranlara elə də çox gəlmirəm. Mənim yerimə sən seç. Yox, mən özüm də çox restorana gələn deyiləm. Amma bəzən dostlarımla bura gəlirəm. Onlarla gəlirəm, ha? Mənim çox dost tanışım yoxdur. Məncə, dostbazlıq vaxt itirməkdir. Bu mənim tamamilə şəxsi fikrimdir. Yadımdadır, o vaxtlar instituta gedəndə... Səhər tezdən gedirdim, dərslərim bitənə kimi tez də evə gəlirdim. Amma yadımdadır, sinif uşaqlarımız toplaşıb birlikdə Dərbəndə kolakçala gedirdilər. Mən də çox vaxtımı televizor qarşısında keçirməyi sevirəm. Valla. Seçim eləmişsiniz? O özü seçəcək. Valla. Əslində, mən lap çoxdan seçmişəm. Dayan görək nə edirik. Cücə kebab yaxşıdır. Cücə yiyək. Yaxşı, cücə yiyək. Oldu. Xala necədir? Nə edir? Anam pis deyil. Atamın ölümü ilə barışmağa çalışır. Ah, çox çətindir. Əmimə denən ona daha çox baş çəksin. Əminin rəftarı, xasiyyəti eyni ilə atam kimi idi. Onunla telefonda danışanda canından iraq. Elə bilirəm, atamla danışıram. Hə, onlar bir-birlərinə çox oxşuyurdular. Elədir, düz deyirsən. Bir arzu tut. Yox, yox, o birisindədir. Sibil. Yaş fərqimiz sənin üçün mühüm deyil. Nə? Mən çoxdan bilirəm. Nə bilirsən? Mənə cavab vermədin. Yox. Bax, Məryəm, mən sənə bir söz deməliyəm. Məndən yaşıt qızlar mənim dərdimə dəymir. Mən eləsini istəyirəm ki, mənim dərdlərimə şərik olsun. Eləsini istəyirəm ki, birlikdə həyatımızı quraq. Dediyim o cür qız sənsən. Bir də ki, ağlam başıma gələn gündən bilirdim. Bilirəm ki, səndən başqa heç kəslə yaşaya bilmərəm. Buyurun. Yiyək. Ağlama ki, taleyin onu senden ayırdı. La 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 la. Salam, necəsən? Çox sağ ol, ver qoyun bura.
Bu elə hey duruldur, nə xəbərdir? İstəyirsən maytafonu çıxardım, tullayım uzağa, hə? Yox. Can, bəs nə? Heç nə. Ərəsto, haradasan, qardaş? Yaxşıyam, sən necəsən? Kim dedim? Qələt eləyir, arvad almışam, 40-ı da çıxıb. Nə vaxt? Hə, gələcəm. Əşi, sən yalnız danışırsan, bu vaxta qədər 10 dəfə. Gələcəm, gələcəm, xanımımla gələcəm. Çox sevindim, ha, qurban olaram. Sağ ol, xudafiz. Kim idi? Ərəsto idi. Dostlarımdan biri. Bilmək istəyirdi nə var, nə yox. Bizi qonaq çağırdı. Deyirəm, nahaq toy eləmədik, Peyman. Dostlarının yanında xəcalətli qaldın. O nə sözdür deyirsən? Xatanın ili idi, olmazdı. Peymancan, mən başa düşürəm. Sən evin bir oğlusan. Hamı sənin toyunu görmək istəyirdi. Sən mənə görə eləmədin. Əzizim, adamın əmsi öləndə bir il əza saxlayır. Mənim də əmim ölmüşdü. Deyə bilərsən, şam yeməyimizdə nə var? Anamın yeməyinin qoxusu gəlir. Ya səbzi qovurmadı, ya da o nə idi? Kərəviz. Səbzi qovurmasıdır. Hə, kərəviz əvəsinə düşmüşdüm. Əcəb qafil idim mən, ürəyimin əsiri idim. La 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 la. Məryəm, tez ol, gecikdik. Gəlirəm. Yox. Yox nədir? Heç nə demə. Bəs nə? Pulun var. Demək eşşək palçığa batıb. Batıb da. Batmasaydı bizim bundan çoxdan xəbərimiz olardı. Yaxşı arvaddır.
Allah rəhmət eləsin. Mənim nənəm də yaxşı arvad idi. Kəş ölməmişdən qabaq sizi tanış eləyərdim. Heyf oldu. Sən ananın canı, giz-giz danışma. Axı, əsəbləşirəm. Sən heyf deyilsən, hə? Sənə nə? Mən razı olmalıyamsa razıyam. Yalan danışma. Belə razı idin ki, getdin 6 ay özünü gizlətdin. Qəbul elə. Səhv eləmsən. Bura bax, bundan sonra 100 dəfə də evlənmiş olsam, yenə gedib Məryəmlə evlənərəm. Mən buna artıq əminəm. İçəri niyə gəlmirsən? Uşaqlar yaxşıca əl çaldılar. Məni göndərdilər ki, məsələni öyrənim. Yaxşı olar ki, gedim onlara deyim ki, bundan sonra ona peyman yerinə ağa razı deyin. Ərəstu, bax belə şeylər eləsəz, çıxıb gedəcəm. Məhsanı gördün? Məhsa, Maziyarın bacısı. Nədir, dərdə düşdün? Səni nənənlə bir yerdə görəndə, bağışla, həyat yoldaşınla gəldiyini görəndə təzyiqi düşdü. Getdi şərbət içməyə. Get təhvil al. Peyman. Peyman. Nəsə olub? Hə, bəs necə? Bu nə idi bu gecə geyinmişdin? Sənin bu gecə geydiyin paltarı heç mənim nənəm geyinmir. Biraz özünə bax, örtüyünü dəyiş, başqa bir şey geyin. Hər dəfə mən deməliyəm. Doğrudan görmürdün sənə necə baxırlar? Get bütün dükanları, bazarları gəz, ürəyin nə istəyir al. Mən sənə pul verərəm də. Yoxsul deyilik ki. Səni utandırdım. Utanmağın bura nə dəxli var? Mən sənin özün üçün deyirəm. Mən belə rahatam. Rahat ol. Orada nə yazılıb ki, belə diqqətlə oxuyursan? Salam. Nə əcəb. Sən ara, bura hara? Çox da qəribə deyil. Statistika deyir ki, ən çətin xasiyyətli qadınlar belə mütləq qızıl dükanına gedirlər. Yaxşı, biz neyniyək ki, sizin bir dəfəniz 10 dəfə olsun? Bilmirəm. Əllərim üstə yerisəm olar? Yox, özünə əziyyət vermə. Mən istəyirəm elə bir şey eləyəsən ki, qonaq simasından çıxın. Yaxşı. Bunlardan hansını istəyirsən götür. Statistika deyir, qadınların 60%-i qızıl aldanır. Hı? Hay Allah, mənə yol göstər. Peyman, niyə başına belə bir iş açdın? Ayda, arvad almışam da. Bilmirəm, niyə hamı məndən belə rəftar eləyir. Elə bil, bədbəxt olmuşam. Niyə axı? Nə olub ki? Nə məsələdir? Bilirsən, niyə? Niyə? Çünki arvad almaq yerini qaynana almışsan. Əşi, Məryəm yalnız 10 yaş məndən böyüdü. Mən elə bilirdim, bizim dövrdə daha heç kim santimetrləri ölçmür. Amma görürəm ki, ata-babalarımızın xətkeşlərini sizlər dəlinizə almışsınız. Mənim xətkeşlə, santimetrlə filan işim yoxdur. O dediyin 10 yaş fərq isə ancaq vəsiqədə qalır. Görkəmi, qiyafəsi necə, əxlaqı necə? Siz qətiyyən bir-birinizə uyğun deyilsiniz. Bilmirəm, elə bil sən şimalsan, o cənub. Necə deyim, elə bil 80 illə 60 ilin evliliyidir. Bir-birinizə heç uyğunluğunuz yoxdur. Ümumiyyətlə, bir cürdür. Bilirsən, adam... Mənim sənə çox heyfim gəlir. Soruşmaq olar, niyə mənim üçün belə coşursan? Çünki elə ona görə. Yaxşı, bəs o dediyin qızla baxa bilərəmmi? Amma o qədər də bax olmasın, ha? Mənim cibim üçün, sənin üçün. Nə? İşə bir bax.
Salam. Qonağımız var? Yox. Elə gərək müstəqil qonağımız olsun. Neçə cür yemək bişirmisən? Neçə qarnımız var ki? Səni xoşhal etmək istədim. Mən belə xoşhal olmuram. Biraz kökəlmişəm. Yox, kökəlməmisən. Yox, kökəlmişəm. Gərək biraz idman eləyim. İdman eləməyə də vaxtım yoxdur. Səidə zəng eləyim. Yəni, heç nə yeməyəcəksən? Elə bir gözləyirdin. Yox. Yox? Çox xoş gəlmisən, xoş gəlmisən. Səhər sənə zəng elədim, gəl. Amma heç mal gəlməyib, elə belə dedim, gəl. Hələ bəxtin gətirdi, uşaqlar getdilər malı gətirməyə. Hansını istəsən, seçərsən. Nə gözəl, deməli mənim bəxtim çox gətirib. Hə, şeydi, sən deyirdin, neçə aylı uşaq üçün istəyirsən? Balacadır, təzə doğulub, bir günlükdür. Mübarək olsun. Ay Allah, ölərəm onun üçün. Bacımın uşağıdır. Bilirsən, necə qəşəngdir, ay kimidir. Uşaq yaxşıdır. Uşaq doğrudan yaxşıdır. Hamı deyir, mənə oxşayır. Doğrudan. Əlican, diqqətin hardadır? Malları xanıma göstər. Biraz cəld ol. Yaxşı, nə oldu ki, idmana başladı? Bilmirəm. Münasibətləriniz yaxşıdır. Uşaq sahibi olmaq istəmirsiniz? Hələ ki, bir xəbər yoxdur. Mən Peymana ərə getməməli idim. Məyər nəsə olub? Nə deyib? Mənə elə gəlir, səhv eləmişəm. Mən ona görə qocayam. Onun neçə yaşı var ki? Mən indi uşağımın olub-olmamasını, nigarançılığını çəkməliyəm. Amma onun hələ vaxtı çoxdur. İstəyirsən, mən ondan danışım. Yox, ana. Onun haqqı var ki, idman eləmək həvəsində olsun. Haqqı var, qonaqlığa getsin, gecə evə gec gəlsin. O indi belə şeylərin həvəsindədir. Biz ki, onun başına silah dayamamışdıq, durub qızımıza elçi gəlsin. Rəhmətli yatağın sənin ona ərə getməyini istəyirdi, çünki iki ailənin daha yaxın olmasının tərəfdarıydı. Amma onun ölümündən sonra onlar özləri qabağa gəldilər. O qonaqlığa, idmana getmək istəyirdisə, arvad almayaydı. Mən də qızımı küçədən tapmamışam ki, səni beləsinə ərə vermək istəsəydim, 18 yaşında verərdim də. Mən özüm ondan danışaram. Yox, ana, hələ heç bir şey olmayıb ki. Əgər nəsə olsa, mən özüm ona deyərəm, sonra sən danışarsan. Buyur, bu sənindir. Ay, nə gözəl bağlamısan. Şərfim rəngdədir, lap. Sənə layiq deyil. Doğrudan da əlin ağrımasın. Heyf. Heyf ki, səni çox geç kəşf elədim. Əldən çıxmısan. Yaxşı. Mən gedim. Mənlə işin yoxdur. Yəqin ki, yoxdur. Hə, gedim. Doğrudan. Buralarda yaxşı yeməyi olan restoran tanımırsan? Açmısan? Çox. Amma ünvanı çox dolaşıq olmasın. Ünvan mənim yadımda qalmır. Qorxuram, itərəm. Mən sənə apararam. Yox, yox, əşi. Mən özüm gedərəm. Yox, gəlirəm.
Yaş. Vay. Alo, Peyman. Peymancan, haradasan? Artık geçti. Eve bir zengele, senden nigaranım. Sen zengelemiştin. Salam, beli. Sana demiştim ahi idmana gideceğim, demedim. Zengelememeliydim. Ben duş almağa gedirəm. Peyman. Seninle danışmak istəyirəm. Danışmak? Buyur danış. Benim yaşım senden çoxdur. Senin vaxtın çoxdur, benim ise yok. Ben ana olmak istedim. Ben tekim. Ne danışırsan? Bura bak, tənhalıq hiss eləyirsənsə, get aerobikaya, musiqiyə, heykəltaraşlığa, memarlığa, həvəsin hara varsa, həm çöldə, həm də evdə məşq eləyə bilərsən. Şeydi, sənin heç dost tanışın da yoxdur, hə? Çox pisdir, ha. Dost tanış adamı cavan saxlayır. Sən indiyə qədər yalnız ananla oturub durmuşsan. Keyimin, xasiyyətin, rəftarın eyni ilə anan kim olub. Çox pisdir. Mən başqa bir şeydən danışıram. İstəyir xoşum gəlsin, istəyir gəlməsin. Mənim yaşım ötür, Peyman. Mən tezliklə dünyaya sağlam övlad gətirmək istəyirəm. Başa düşürsən? Ağlamaq nəyə lazımdır? 40 yaşı hələ nə qədər var? Mən 40 yaşlı ana olmaq istəmirəm, eşidirsən? Mən də 20 yaşlı ata olmaq istəmirəm. Mən özüm uşağam, gedim uşaq fikirləşim. Ağlama ki taleyimiz məni səndən ayırdı. Aqibət bizim qəlblərimizi qəmlərlə də tanış elədi. Peyman, Peyman, nə qədər pul verim ki daha oxumayasan? Sən gələk mənim hər şeyimlə razılaşmalısan. Düz deyil? Bura bax, sən çox sevgəlisən. Düzdür. Gör əlimə yaraşır. Əşi, bilirsən ki mən səliqəni çox sevirəm. Çox. Buna şübhə var. Axı nəyə görə? Çünki sənin ürəyin dənizdir. Hər ikisini də eyni dərəcədə istəyirsən. Yox, bunlar hamısı şayədir. İnanma, bunlar hamısı şayədir. Valla, Allah birdir, arvad da bir. Birdir. Saxla. Yox, qələt elədim. Hara düşürsən? Elə burada saxla. Yox, yox, saxla, hara gələcəksən? Qələt elədim. Sən bir dənəsən. Sən bir dənəsən. Dayan. Saxla, düşürəm. Məryəm, bir dəqiqə dayan. Saxlamırsan ki, düşüm. Bir dəqiqə dayan. Nə deyirsən elə ona baxmalıyam mən. Yaxşı. Bir dəqiqə dayan, mən gəlirəm. Yaxşı? Mən gəlirəm. Alo. Salam. Yox, hələ çatmamışam. Sən Anangildə qalacaqsan? Yaxşı, yiyərəm, yiyərəm. Yaxşı, sağ ol. Yaxşı. Sən indiyə qədər mənim bişirdiklərimi yemisən? Məni evimə apar. Arvadımsan, halalımsan. Arvadınam, halalınam. Amma bir-birdir, hə? Ay Allah, niyə bu zəmanəni qadınlara vermisən axı? Bəlkə ona görə ki, bundan siz kişilərin öhdəsindən gələk. Sənin dilin əvvəldən belə uzun idi, yoxsa... Xeyr, əzizim. Xarici olduğun üçün dilimi anlamırdın. Sən gəl mənim əsəblərimlə oynama. Mən sənin əsəblərinlə oynamıram. La, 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 la. La, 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 la. La, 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 la. Yaxşı, bu da xüsusi spagetti. Oo, nə gözəl qoxusu gəlir. Nuşican. Bəsdir, mənim üçün kifayətdir. Çox sağ ol. Aa, bəs sən özün? Mən qatıq yiyəcəm. Deyəsən, qatığı çox sevirsən. Çox. Ana, hansını gətirim dedin? Milli kart bir də pasportun surəti, hə? Narahat olma, yadımdan çıxmaz. İndi gecdir, mən evə gedim. Səhər tezdən sənin dalıncın gələrəm, oradan gedərik. Yaxşı, hə? Oldu, narahat olma. Gecən xeyrə qalsın, ana. Çox qəşəng eviniz var, ha? Amma biraz səliqəsiz düzmüsüz.
Ha, evi mən seçmişəm, əşyaları Məryəm düzüb. Hmm, görsənir. İndi sənin evinə gələcəm. Baxım görüm, sən necə düzəcəksən. Peyman, mənə bir söz verərsən? De görüm. Məni heç vaxt tək qoyma, nə olar? Yox, elə demə. Mən dəliyəm. Nə oldu? Sən burada otur. Nə oldu? Qapını bağla. Qorxma, o hər şeyi bilir. Mən milli kartımı götürməyə gəlmişdim. Deyəsən, hər şeyimi yığışdırmalı olacağım. Arvadımdır. Nə vaxtdandır? 3 həftədir. Kaş ki, mənə deyərdi. Nə olacaqdı ki? Nə isə dəyişə biləcəkdi? Çıx. Çıx çölə. Heç nə demək istəmirsən? Yazıq sifət alacaqsansa, get ananın evinə. Əşyalarımı toplamaq istəyirəm. Hamısını. Belə eləməklə sənə yazığım gəlmir. Amma mənim sənə yazığım gəlir. Necə yəni? Nə demək istəyirsən? Məni tapdaladın. Ya, mən səni tapdalamadım. Mən səhv elədim. Mən eşşək səhv elədim. Sənin arxanda dayanıram. Sənə bir şey deyim, Məryəm. Yoruldum. O qədər mənə dedilər, o arvadın anandı, nənəndi, nənə canındı. Mən yaşamaq istəyirəm. Adam həyatda nə qədər yaşayır məyər? Sən dediyin hər şey həyat deyil ki. Nahar, şam, qonaqlığa getməyək, qonaqlıq verməyək, musiqiyə ucadan qulaq asmayaq. Bəs neyniyək? Həyat bu neçə vaxt içində gördüyüm şeylərdir. Mən o qadının aşiqi, onun dəlisiyəm. Onun üçün hər şey eləyərəm. Səndə olmayan hər şey onda var. Mən onunla qalmaq istəyirəm. Ürəyin necə istəyir, elə də hərəkət elə. Gördüyün peyman bax budur. İstəyirsən qal, istəmirsən... Təlaq istəyirəm. Hər şeyi oyuncağa döndərmisən, oğul. Bizim abrımızı, öz həyatını sən heç utanmırsan? Niyə mübahisə eləyirsən? Hadisə baş verib də da, adamı dəli eləyirsiniz. Evlilik bir müqavilədir, oğul. Bunun iki tələbkarı, bir müştərək məqsədi var. Məqsədi məlumdur. Evlənmək, uşaq sahibi olmaq, rahatlıq. Halı, hulu, Leyli Məcnun oyunu deyil ki. Eşk və aşiqlik filmlərdə olur. Sən öz dərdinə dəyə bilən... Evinin işığını yandıran, qabağına isti yemək qoyan, uşaqlarını saxlayan, qocalığında da əlindən tutan bir qadın almalısan. Nə dediyimi heç başa düşürsən? Yaxşı, bəs başqa? Yəni həyat bundan ibarətdir. Ye, yu, yat və salam. Elə deyil, ata. Yox, başqa şeylər də var. Bir şərtlə ki, gözləmə bir nəfər bütün hiləgərlikləri ilə usta olsun. Heç elə şey olar? Adam uşaqla arvadı götürüb restorana geçsin... Bəs uşağı neynəsin? Ümumiyyətlə, gəl sənə başqa cür anladım. Evlilik göldə üzmək kimidir. Müəyyən məsafəni üzməlisən. Yəni, üzməlisən ki, batmayasan. Əlbəttə, hərdən nəfəsini yeniləmək üçün suyun içinə baş vurmalısan. İndi o nəfəs yeniləməyə restoran deyilir. Anlayırsan? Bura bax, mən sənə pis ata olmuşam. Sənin anan üçün pis ər olmuşam. Heç nəyi sizdən əsirgəməmişəm. Hamı bir tərəfə olub, siz bir tərəfə. Hələ qoy uşağın dünyaya gəlsin, onda biləcəksən həyat nədir. Bütün o restoranlar bir tərəfə, uşağının bir gülüşü başqa bir tərəfə. Mən Məryəmi yaxşı tanıdığım üçün onu saxlamağını səndən təkid edirəm. Sənin həyatın üçün o canını verər. Sən nə danışırsan? Məryəm hər şeyi bilir. Ged anasının evinə üzr istə. Gül, hədiyə, nə bilim, bir neçə günlük gəzinti bir cür həll elə.
Eləyə bilmərəm. Necə yəni eləyə bilmərəm? Eləyə bilmərəm də ürəyimi vurdu, ürəyim bulanır. Həkim, Məhsa necədir? O yaxşıdır. Uşaq, uşaq necədir? Doğrusu... Nə olub? Nəysə hadisə baş verib? Baxır, siz nəyə hadisə deyirsiniz? Necə yəni? Cənab Hikməti, sonra mənim yanıma gələrsiniz. Ata! Ata! Alo! Heyman! Ata! Sən sən? Nə olub? Nə olub, Heyman? Heyman, haradasan? Nə olub? Arvadının nəsə olub? Heyman! Okay, Mr. Whistling, I'll talk to you later. Yes, my flight is next month. All right then, goodbye. Həkim, mənim uşağıma nə olub? Baxın, sizin qızınız təəssüf ki, nadir genetik bir xəstəliyə tutulub. Bu xəstəlik irsidir. Adı da lipodistrofdur. Yəni demək istəyirsiniz, bu ikimizdən birindən uşağa keçib? O cür deyil. Sizin ikinizdən birinin genetik naqisliyi bu xəstəliyə səbəb olub. Bizim analizlərimiz nəticəsində aydın oldu ki, bu təəssüf ki, xanımınız tərəfindən olmuşdu. Mən? Yox, yox, bu məsələyə o şəkildə baxmayın. Yaxşı, indi nə etmək olar? Hər nə lazımsa, mən edə bilərəm. Təəssüf ki, indiyə qədər bu xəstəliyin çarəsi tapılmamışdı. Cənab həkim, o yaşayacaq? Hə, amma ömrünün axırına qədər bu xəstəliklə yaşayacaq. Eyni zamanda bu xəstəlik şəkərin, qaraciyər, ürək və ya başqa xəstəliklərin yaranmasına bais olacaq. Bunlardan hər hansı biri nəhayət onu məhv eləyə bilər. Ay Allah! Ay Allah! Siz uşağınıza kömək eləmək üçün səbirli olmalısınız. Bu uşağın irəlilədiyi həyatda sizdən başqa heç kimi yoxdur. Biz səhv elədik. Nə səhvi? Hələ anlamamsan? Uşağına bir bax. Onda bilərsən nə səhv eləmişik. Bunun ona heç bir dəxli yoxdur. Sən ona dedin qocasan. Onu təhqir elədin. Biz indi səsimizin əks sədasını qaytarırıq. Eşidirsən? Səsi çox ucadan gəlir. Ucadan. Mən yaşamaq istəyirəm. Körün əsası bizim başımızda çatlayır. Həyat bu neçə vaxt içində gördüyüm şeylərdir. Bizim başımızda çatlayır. Mən o qadının aşiqi, dəlisiyəm. Onun üçün hər şey eləyərəm. Səndə olmayan hər şey onda var. Mən onunla qalmaq istəyirəm. Bugün onunla dükana getdim. Bir anlıq məndən uzaqlaşdı. Gördüm ki, küçədə dayanıb. Məktəbdən çıxan uşaqlar başına yığışmışdılar.
gülüb onu ələ salırdılar. Nə vaxta qədər peyman? De görüm. Nə vaxta qədər onu evdə həbs eləyəcəksən sən? Bilmirəm, bilmirəm. İndi hardadır?